Ben niye yola salınmalıyım ki? Hayır ola. Oradan da gedesi yer var. Gedari orada. Yani ki biz de sözümüzü diyelim. Geçin. Hiç yere de gitmeyelim. Oturmuşum burada da. Gözlüyürüm. Kimler gelmiyor? Benimle köme eleyeceği. Kimler gelmiyor? Deyirler ki şehit olur. Asker gider şehit olar. Da askeri yollamış o git xidmətin qurtarmağına az qalmış balanı öldür gətir ananın atanın üstünə. Harda görünüb bu? Elə biz uşaqlarımızı böyütmüşük elə öldürmək üçün. Haçana kimi gedəcək bu bizim vəziyyətimiz? İndi bu vəziyyət belədir. Başa düşsünlər ki, biz əgər bu vəziyyətə düşmüşüksə, yəni ki, gələcək nəsil də fikirləşsin. Uşaqlar gedir canların qanların tökürlər torpaq üstündə. Mənim uşağım 15 yaşında gedib, elə 15 yaşındadır, 13 yaşında elə bayrağa büründü, gəzdi. Bütün şəhəri, oranı da, buranı da gəzdi. Nə olsun? 19 yaşı olmamış, 39 günü qalmış balamı üstümə gətirdilər. Biz də balamızın haqqın prezidentimizdən istəyirik, Ali Başkomandanımızdan istəyirik, Mehriban Əliyevədən xahiş edirik. Yəni biz anaların dərdinə şərik olsunlar. Biz bu yollarda, 8 ildir mən bu yollardayam. 8 ildir mən bu yollardan. Oğlunuz harada şəhid olub xanım? Qazax rayonu İnsaylı, hərbi hissədə. 39 günü qalmışdı. Hansı şəraitdə? Heç nə. Heç nə də demirlər hansı şəraitdə. Elə yazılıb ki, yəni ki, öz-özün, intihar. Güya intihar eləyib. Hə, güya ki, intihar eləyib. 15 dəqiqə qalmış. Elə bir uşaq yerin dəyişməyə 15 dəqiqə qalmış Karolda. 15 dəqiqə qalmış uşağım vurulub. Siz uşağınızı gördünüz ekspertizada? Yox, mən görməmişəm. Atası ilə qardaşı görüb. Hətta bunlar gedəndə yaxın adamlar da var idi orada. Yəni qardaşı ilə atası gedəndə hətta orada vallahi o qol çəkilən, yəni hərbi hissədə qol çəkilənləri, yəni növbəti səni təhvil vermək üçün əsgər təhvil verir. Onu çıxardıb ortaya gətirən olmayıb. Bir saata, iki saata onu gətiriblər haçandan haçana. Orada da hətta mənim uşağım eşidib ki, deyiblər ki, yaxşı qurtardı. Bax, həmən hərbi hissədə. Mən uşağım niyə görə? Niyə görə uşaqlarımız gedib öldürülməlidir, gətirilməlidir üstümüzə? Uşaqlar əskərliyin çəkilərsə şəhid olmalıdırlar ya da evə sağ-salamat gəlmədilər. Niyə uşaqlar ölməlidir, niyə uşaqlar öldürülməlidir? Biz hansı ölkədə yaşayırıq? Haqqımız var, hüququmuz var. Küləklə mi vurulub? Harasından vurulmuşdu, bilmirsiniz? Ürəyindən vurulub. Ürəyindən vurulub. Başa salın. Amma üç dənə, elə bir iki dənə gülləsin tapıb verə bilmirlər. Deyirlər ki, biz tapıb verə bilmirik. Niyə? Məhkəmə nə deyir? Məhkəmə elə bir iki dənə məhkəmə olub. Elə ikinci məhkəmədə də. İndi elə belə də, 5-10 dəqiqə. Heç, o da vəkili içəri bıraxa bilmirdi, vəkili içəri sala bilmirdi, qorxusundan vəkil içəri girə bilmirdi. Xahiş eləmişik, minnət eləmişik ki, vəkil içəri girsin. Heç nə, elə axırıncı qərar, ikinci qərar bu oldu ki, uşağın işinə düzgün baxılmayıb, təzdəndən baxılsın. Qaribədə mənim balam bir əlində tibbi çanta, bir əlində avtomat, bir əlində də xəstə canını dişinə tutub 44 gün müharibədə iştirak edib. Müharibədən 2 gün sonra, 12 noyabrda mənim uşağım müəmmalı şəkildə qətlə yetirilib. Qətlə yetirənləri də bilirik kimlərdir. Dəfələrlə də deyirik burada. Mənim uşağımı qətlə yetirən Şəmkir Korpusunun zampaliti Rasim Manafov, hüquq məsləhətçisidir, hüquq müdafiəsi Rəşadət Muxtarov. Bunlar mənim uşağımı qətlə yetiriblər. Deyirik, axı bizə məhkəmədə heç bir dəlil sübut göstərilməyib. Axı sən onu rabitə maşınında qətlə getirmişsən, rabitə maşınını kamera çəkir. İki dənə əskər maşını qoruyur. Uşağımı, bax, onda mənə təqdim elə ki, uşağım əvvəla qapı niyə açıq qalıb? Uşağım görə girməyi, özüm vurmağı, onlar hamısı təqdim olunmalıdır bizə. Heç bir təqdim olunmur. Çünki özləri öldür, bax, nəyi təqdim eləsin mənə? Sonra mənim uşağımın paltarları yandırılıb. Niyə yandırılıb? Mənim uşağımın paltarı dəlil sübut kimi qalmalıdır. Niyə yandırıb? Ondan əlavə, əgər deyirsən ki, mənim uşağım intihar eləyib, mənim uşağım həkim olub, onda silah olmayıb, silahı hardan gətirib özüm vurub? Silahı əgər götürübsə, silah sahibi niyə məsuliyyətə cəlb olunmur?
İndiyə qədər, bugünə qədər 3 ildir bütün beynəlxalq şeylərdən deyilmiş, hamına deyirik. Heç kimdə qulaq asan var, ötür-ötür. Futbol topu kimi meydançada, buradan ora ötürürlər, oradan ora ötürürlər. Biz bunlar üçün şəhid anaları, övlad vermişik vətənə. Məmurların balaları pulu verirlər ki, canı sağ olsun. Kasıbların balındakı canı verirlər ki, vətən sağ olsun. Vətən sağdır da, bəs biz sağ deyilik axı. Biz bunlardan əl çəkməyəcəyik. Mənim balamın haqqı verilsin. 5 ildir mən bu uşağım xəstə canı ilə, kiçik talismiya daşıyıcı üçün nəfəs yollarında boğulmalar, tutmalar, aşağı hemoqlobin, xəstə uşaq, can verən uşaq, 44 gün müharibədə iştirak edən uşağın necə haqqını yemək olar? Ay Kamran Əliyev, ay Xanlar Vəliyev, sizə səslənirəm, açın bu qətlin üstünü. Niyə gizlədirsiniz? Sizin öz müstəntiqiniz, prokurorunuz gəlib deyir ki, yuxarıda nə əmir versələr odur. Biz bilirik sənin uşağını qətlə yetiriblər, amma bizim ixtiyarımız yoxdur deməyə. Yuxarı nə əmir verir odur. Ay yuxarı, eşidirəm, sənə səslənirəm. Mən sizə xahiş edirəm, bir şəhid anası kimi, mən oğlu böyütməmişdim ki, siz mənim uşağımı qətlə yetirəsiniz. Mən oğlu böyütməmişdim ki, siz onu 5 il can ver qoya, döyüş bölgəsində siz onun haqqını yəsiniz. Mən oğlu böyütməmişdim ki, siz onun üstünə intihar adını qoyasınız. Bütün bu əskərlər hamısı intihar qoyusun, gündə əskər intiharı, gündə əskər, heç bir ölkədə əskər intiharı yoxdur. Əskər intiharı varsa əgər sizin yarıtma siyasətinizin nəticəsidir. Sizin siyasətiniz yürüdə bilmirsiniz, düzgün hərbi də hərbi dövlətin sütunudur. Hərbi dövlətin, yəni dövləti qoruyan hərbidir. Öz hərbisinə, öz zabitinə, öz... Əgər öz əskərinə bu cür münasibət bəsləyirsə, gələcək nəsillər bundan nəmünə götürər. Mənim uşağımı aparmışsan, dəfn eləmişsin zibillikdə. Üstündən bayrağı da cırıq-cırıqdır. Sən axı bayrağı qoruyursan, bayrağı hər yerdə sancırsan. Sənin bayrağa qoyduğun qiymət budurmu? Sual verirəm. Onda belə çıxır ki, hamınız 200-düsünüz də. Orada bayraq cırıqdır, tükə-tükədə onu qaldırmırsınız. Uşağımın məzarını eləmişsiniz, dəyişmişsiniz. Mənim uşağım Polada xidmət edən uşaq olub. Poladın yanında dəfn olunmalıdır. Mənim uşağım şəhid yox. Mən milli qəhrəman ondan tələb edirəm. Mənim uşağım milli qəhrəmandır. Xəstə canı ilə 5 il döyüş bölgəsində işləyib bu adam. Niyə onun haqqını yiyirsiniz? Niyə? Keçən dəfə üsyan elədim, fəryad elədim. Diriləri daha üsyana çağırmaqdan bezmişəm. İndi ölüləri çağırıram. Ay balam. Gəl gilən, gəl anamın yanında dur. Sənin haqqını mən tələb eləyə bilmirəm. Sənin haqqını mən ala bilmirəm. Axı bu necə məmləkətdir? Bu necə ölkədir? Burada necə haqq yox, ədalət yox, qanun yox. Belə bir qanunsuz ölkədə necə yaşamaq olar? Necə? Yaşamaq istəmirəm. Bezmişəm. Mənim məzarımın üstündə 12 noyabr 2020-ci il yazılmasını xahiş eləmişəm. Mən zatən ölmüşəm. Zatən ölmüşəm, mən üzümü tuturam ölkə başçısına, heç kim bizim səsimizə eşitmir. Bu ölkəyə rəhbərlik eləyən sizsiz, eşitin bizim səsimizə. Biz dövlətə qarşı deyilik, dövlət bizimdir, ölkə bizimdir, biz onun vətəndaşıyıq. Amma səslənirəm sizə, haçana kimi biz bu qapılarda, yollarda sürünəcəyik, haçana kimi it kimi bizi tutub aparacaqlar, indi basacaqlar, avtobusa sürüyəcəklər şəhərin orasında, burasında. Budur mədalət. Budur mu həqiqət? Budur mu insaf? Sizin fikriniz, zikriniz ancaq pul yığmaqdır. Nə qədər yığarsınız? Yığdığınız pulu hara aparacaqsınız? Gedəndə insan heç nə aparmır özü ilə. 5 metrə kəfən aparır. O da kime qismət ola, kime olmaya. Nə edirsiniz bu qədər vari dövləti? Nə edirsiniz? Bir dəfə bu şiyanı eşidir. Bir dəfə bu fəryadı eşidir. Eşidim bu fəryadı, fəryad edirəm. Üsyan eləyirəm, səsim hər yerə yansın, hər yerə. Gəlin, bax, gözləyirəm. Xanlar Əliyev, Kamran Əliyev, uşağımı necə qətlə yetirmişsə, götür avtomatı, gəl məni də vur. Gözləyirəm, gəl məni də vur. Qoy mənim canım qutarsın. Qoy mən bu həyatda gedim uşağımın yanına, bəlkə ona qovuşa bildim orada. Gəlin də çıxın, niyə gizlənirsiniz, çıxın. Qabaq çıxandı, açılmazsə bir icranın yanına göndərirlər, bir yerə göndərirlər. İndi elə bil, iç sürüsü, basırlar avtobusa, şəhərin başqa yerində bıraxırlar. Budur mu sənin örmətin? Biz alayıq, ala! Bəsdir indi, bəsdir yaxı, bəsdir. Yaşamaq istəmirəm, yaşamaq uğuna.
almışsın. Dolanmak istemiyorum, hukuk elimden almışsın. Ahı biz insanız. Sizde insanlık ismi yok mu? Sizde insan değil misin? İnsanı diğer canlılardan farklandıran bir hususiyet var. Onda insanlık hissi olur. Görünür ki siz insanlık hissini itirmişsiniz. Hani bu kadar ananın feryadını eşitmişsiniz. Niye eşitmişsiniz abi? Niye? Hanım, ad familiyanızı deyiniz. Baba Evaz Sıraya Evaz kızı. Siz keçen etirazlarınızda Məhərrəm Əliyev sizi qəbul eləmişdi. Ki sizin övladlarınızda şəhidi statüsü üçün. Bəs nədən olmadı? Məhərrəm Əliyev dedi ki, istər Məhərrəm Əliyev, istər İcra Hakimi, istər Vayonkov, hamısıdır bizdik deyil. Bizim buna səlahiyyətimiz çatmır. Bu yalnız prezidentə bağlı məsələdir. Prezident buna sərəncam verməlidir. Biz də çıxmışıq prezidentə səslənirik. Biz prezidentə səslənirik, xanımına səslənirik. Bəlkə bizim bu səsimizi eşidəsiniz. Bəlkə bizə ürəyiz yanar ki, bu analar küçələrdə sürünür, yazırdılar, anadılar. Axı sizi də dünyaya gətirən ana var. Siz anaya bu qədər mi qiymət verirsiniz? Anaları bu qədər mi əzirsiniz? Bu qədər mi insan həyatı siz üçün heç nədir? Başa düşmürəm. Onda öldürün də necə balamı qətlə yetirmişsiniz? Məni də gəlin qətlə yetirin. Qarşı eləyirəm sizə. Siz öyrəşmişsiniz qətlə. Gəlin məni də qətlə yetirin, gözləyirəm. Özünüzü təqdim edin. Bəyal Əzizov. Stefan Əzizov Matasyan. Bakıçasanda 2010-cu ildə. Bəs bir şey danışın. Dünyasını dəyişən, Nəran müəllim səbəbdən qətlə yetirilən, şəhid olan Elxan Əzizovun atasıyam. Nə demək istəyirəm ilk öncə? Deməli, sonuncu dəfə mən Məhərrəm Əliyevin qəbulunda onda bu valideynlərlə. Məhərrəm Əliyev dedi ki, sizin oğlunuz neçə adamı qətlə yetirib. Sual olunur Məhərrəm Əliyevdən ki, mənim oğlum kimisə qətlə yetirən, siz oradaydınız. Və mən müddəaları dedi, gedin Fuad Ələsgərova müraciət edeyim. Fuad Ələsgərova da bir şanlı dırnaqarası məktub yazdım ki, mən sizin qəbulunuzda dəfələrlə olmuşam. Mənim məktubuma siz bilavasız öz qurumunuzla cavab verin. Mənim cavablarımı başqa yerə yönləndirmirin. Ya hərbi prokuror və yaxud da müdafiə nazirliyinə özünüz cavab verin bu işə. Yenə də ora göndərdi. Elə də də mənim kimi bütün bu valideynlər neçə illər diyorlar deyir. Nə bilim harda aralar. Bax, bugünkü gündə bizim torpaqlarımız alınır, sevinirik. Çünki o torpaqlarda bizim bağlarımız qanlarını töküblər, canlarını qoyublar. Bəs yaxşı, onlara Allaha şükür, torpaqlarımız alındı. Biz də bu vətənsin, evlad böyütmüşük də. Bizim də bağlarımız gedirdi. Və bizim bağlarımız haqqı nə vaxt veriləcək torpağın uğrunda. Sağ ol. Hörmətli izləyicilər, hal-hazırda döyüş bölgəsində, əskərlikdə, hərbi xidmətdə ölənlərin şəhidlik statusu verilməyən ailələri baxış edirlər. Rafiq oğlu 2012-də en hərbi hissədə 215 nömrə əlçasda Naxçıvanda güllüyə gəlib, güllə yaralanmasından, yəni əlində avtomat əynində əskər paltarında hərbi vəzifəsini yerinə yetirərkən posta güllüyə gələn əskər şəhid deyil, bəs nədir? Mənim qardaşımın haqqını istəyirik. Yəni, mənim qardaşımın dövlət haqqını versin. Qardaşdan yəni, familiyasını deyim bir də. İbayev İsmail Rafiq oğlu. Siz dəfələr var 10-cu zadiyyəti qurumlarda, sən nə deyirlər, səbəb nə göstərir? Yəni, 4 dəfə Məhərrəm Əliyevin qəbuluna düşmüşük. Yəni, deyir, baxılacaq, yəni, hələ də bu 11 ildir bu yollarda yox, yəni, hələ baxılmayıbdır. Mənim anam əskər, yəni, çastına belə getməyibdir, yəni, çastını gedib belə görməyibdir. Yəni, əskər paltarının, yaralı paltarların bizə görsətməyibdi. Yəni gülləsi nə elə avtomatı görsədələr bir kitabçasını dəyib güllə görmüşsüz. Alnından buradan dəyib arxadan çıxıb. Yəni bizim dövlətin əlində olubdu. Yəni bizim evimizdə olmayıb, bayrağa bükülü gəlibdi. Yəni hər ildə bayrağı keçirirlər. Yəni əgər bayrağı müqəddəs belə sayırlarsa, mənim qardaşım da bayrağa bükülü gəlibdi. Yəni mənim tabutda gəlibdi. Yəni mənim 11 ildir bizim yol ev travma aldı. Yəni o qara xəbəri eşidib. Mənim qardaşımın haqqını istəyir. Yəni mənim qardaşımın haqqını versin dövlət. Yəni biraz da olsa təsəlli alaqın. Yəni bu yollardan əl çəkək. Anam 11 ildir bu yollarda qalmaqdan ayağı şəkər tapdı, ayağı kəsilibdi. İndi də mən qalmışam bu yollarda. Yəni heç olmasa mənim anamın çastını aparsın dövlət. Görsəsin.
Yani benim kardeşimin hakkım versin dövlət. Yani bu yollardan el çekin. Hürmet sizce videomu beğenin. Xahiş edirəm sizinle beğenin, paylaşın. Hərbi xidmətdə şəhid olan, həyatını itirən əsgərlərimizin, hərbi qulluqçularımızın valideynləri hal-hazırda gəliblər. Onların uşaqlarına şəhidlik statusu verilmədiyinə görə etirazlarını bildirirlər. Xahiş edirəm videonu beğenin, paylaşın. Biz yazıqları niyə gəlmirəm niyə? Biz dövlətə qarşı deyilik ağa. Biz prezidentimizi dəstəkləyirik, ona qarşı deyilik. Onun siyasətini bəyənirik. Niyə bizim övladlarımız vətən yolunda gedib? Niyə onun status verilmir? Niyə ona bir parça kağızı da artıq bilirlər? Niyə? Bir parça kağız mənim övladımın həyatından qiymətlidirmi? Sual verirəm. Qiymətlidir mi? Axı qiymətli deyil. İnsan həyatı hər şeydən qiymətlidir, hər şeydən. Amma bu insan həyatı... Nə biləmi bu analarımız, axı bizim günümüzü heç demirəm, bir dəqiqəlik özünüzü bizim yerimizdə qoyun, bir dəqiqəlik çox demirəm. Görün hansı hissləri yaşayacaqsınız, hansı anlara düşəcəksiniz. Biz elə analarda, atalarda gəlişi olmayan övlad yolunu gözləyirik. Bizim övladımızın gəlişi yoxdur, mən ancaq onu hər an gözləyirəm, hər an. Bu faciədir, faciə. Bu faciəni niyə anlamırsınız, niyə? Axı biz sizə qarşı deyilik, bizimdən işimiz yoxdur. Biz çıxmış övladımızın haqqını istəyirik də, nə istəyirik ki? Pul istəmirik, var istəmirik, heç nə istəmirik, heç nə. Övladımın haqqını istəyirəm, başqa bir şey istəmirəm. Göz yaşı bir kağız parçasından bu qədər mi önəmlidir? Yəni bu boyda analar balası o boyda dağ kimi balan geçsin, amma bir dənə dövlət kağız parçasını verməsin. Belə haqsızlıq olar. Yəni xahiş edirəm prezidentimizdən, o əskərə, hərbi hissələrdə oturan dövlətdən pul alanlardan xahiş edirəm. Bu əskərlər bəs bu balasının tabutu gəlib bu boyda anaların üstünə. Bəs onlar cavab deyir, bu anaları sakitdir, bu yollardan əl çəksinlər. Təskinlik versinlər, statusların, haqqlarını versinlər, bu yollardan əl çəksinlər. Yəni, mənim qardaşımın da içində. Oğlun şəhid. Amma belə çidmədilər məhkəməyə verir. Məhkəməyə verməyə də vəkil özünüz bir pulsuz heç nə demək qeyri mümkün. Çünki vermişik dəfələrlə məhkəməyə uduzmuş. Kimi verir məhkəməyə? Kimi verməlisiniz? Bilmirəm. O kimi verməliyəm, mən bilmirəm. Mənə deyilər məhkəməyə ver. Mən bilmirəm. Mənə deyilər ki, məhkəməyə ver, təzədən işi araşdırsın. Qəzada olub mənim oğlum. Təzədən nəyi araşdırsın? Dərədən aşma nəticəsində. Maşın, lapet girib maşına, bayını maşına. 6 dənə uşaq var hepsi. Hansı bölgədə olub belə? Füzuli rayonundan kəşfiyyat, hər bir xüsusi təyinatlarda olublar. Kəşfiyyata gedib qayıdarkən yolda qəzaya düşüb. Qəzaya düşüb, bir də şəhidlik vermirlər. Bəs o dediniz 6 nəfər onunla bərabər şəhid olub. Bəli, bəli. Onlara necə verir? Vermirlər. Bəs onlara necə verir? O vaxt bizdən 2000 dollar pul istədi. O vaxt. 99-da olub bizim hadisəmiz. Bəs onların valideynləri nə var? Onların valideynləri biri Nana Ağaməliyeva deyil televizyada. Ana Suriyə əl çəkdi, yazıq çox verdi ora-bura, yoruldu, keçirildi, oturdu kənarda. O bilərdi, tanıdığım var, Sumqayt'dan anar adında oğlan idi. Nə bilim, bilmirəm, daha sonra yerdə qaldı. Oğlunuzun ad familiyasının halandı? Əliyev Elman Arif oldu. Hörmətli izləyicilər, hal-hazırda hərbi xidmətdə olub və orada həyatını itirən hərbi qulluqçuların valideynləri uşaqlarının şəhidlik statusu verilmədiyinə görə etiraz edirlər. Onlar dəfələrlə, neçə illərdir bu tələblərini dəyərləşdirirlər və
onların bu tələblərinə səsinə səs verən olmadığına görə bugün yenə gəliblər, öz etirazlarını bildirirlər. Xahiş edirəm, videonu bəyənin, paylaşın, dəstək olun və bu anaların səsini lazım orqanlara duyura bilək.